Profesional paraşütçü Jeff Provenzano'nun bu dəfəki atlayışı kreativliyiylə yadda qalıb. Texnologiya şirkətlərindən birinin reklam kampaniyasına çəkilən idmançı təyyarədən yumşaq mebellə birlikdə tullanıb. Bununla kifayətlənməyən paraşütçü yerə çatana qədər kompüter oyunu oynamaqla vaxtını əyləncəli keçirməyə çalışıb. Adrenalin həvəskarı məşqlər zamanı 3 ədəd 1 tondan ağır mebel dəstini sıradan çıxarıb. Mebelin yerə çırpılma sürəti isə təxminən 200 km/saat olub. Bütün bunlara baxmayaraq, Jeff uğurlu eniş etməyi bacarıb.